Ötən mövsümdən tanıdığımız məşhur bir bağça vardı, Buta Bağça. Yadınızdadırsa, mən də Buta Bağçaya, yadınızdadır da, mən də bir səyahət etmişdim. Buta Bağçanın rəhbəri Günay xanım yenidən bizimlədir. Xoş gəlmişsiniz Günay xanım. Bu arada mən çox istəyərdim ki, Buta Bağçaya aid olan bizim gözəl bir video çarxımız var, onu izləyək. Əziz valideynlərimiz, əgər övladlarınızı çox gözəl bir bağçada təlim tərbiyəsini istəyirsinizsə, onda Buta Bağçaya gətirmək lazımdır. Üç ünvandadır, düzdür? Bəli, mən çıxış yolunun bütün komandasına, rəhbərliyinə, Nurhan xanım, sizə təşəkkürümü bildirirəm ki, bugünkü verilişinizdə məhz bizim gələcəyimiz olan övladlarımıza yer ayırıb, yəni bizim bağça haqqında məlumat verirsiniz. Bəli, Bakı şəhər üzrə 3 korpusumuz var. Ünvanları ehtiyac varsa deyim. Deyin, deyin, valideynlər bilsinlər hansı ərazilərdədir. Nərmanov rayonu Gənclik metrosunun yaxınlığında yerləşir. Digər korpus Sabunçu rayonu Bakıxanlıq qəsəbəsində və üçüncü korpusumuz Nizami rayon Neftçilər metrosunun yaxınlığında yerləşir. Əlaqə nömrələri ilə bizimlə əlaqə saxlaya bilərlər. Şəhər nömrəsi 012-564-1233 və mobil nömrə 077-342-33. Təşəkkür edirəm belə bir bağça yaratdığınıza görə. Çox sağ olun, minnətdarım. Minnətdarım. Belə, bizim digər...